Ya hayır, Resul Üfer burada ambardarı değil, qədim futbolistlerdendir. O da evet, bir təşkil etdiyimi futbolun maşın sazı ki, bir il qabaq təşkil tapmışdı. Ve Təbriz'in təqribən futbolistleri ki, əksərən də ikarıdılar, şoğlu münasibləri yoxdur, cəzbi maşın sazı oldular. Bunlar da əlaqəmənd oldular. Dər rəqabət var timin maşın sazı, bildiğim timin futbolu tratör sazı təşkil versinler. Ki Ay Resulüfer müvafiqət Ay Erdəbilini aldı ve ittila verdi Ay Nəhvi ve Tac. O vaxt iki tane başqa burada vardı ki, deyim mi Təbriz bu iki tane timdən təşkil var. Tacı Şahi. Bunlara ittila verdi, bunlar da əksərin həm məhəllə idilir, dostdurlar. Yığdılar bir-birini, əvvəlin bar 6 nəfər gəldilər traktor saziyə ki, Ay Nəhvi və Ay Riza Fıruği, ne meydanım bunlar. Sonra Ay Həmid Benamo, Ay ne meydanım Hacı Rəşidi o. Bunlar hamısı izafələndirir, ta timi futbolu traktor sazı təşkil tapdı. Biz Şumalda timi tacdan top oynaydıq o zaman. Biz bir nəfəy Ay Benamo, Ay Rəsul İfər Şumalda gəldi, məni gördü, deyir, cənabız, deyir, mən Riza Nəhviyəm. Dedi, sizi traktor sazı istəyir, bir dana tim cüyləsin. Mən orada 5 dana yoldaşım vardı, həm bazım vardı. Ay Səməd Rəsul İfər, Ay Səməd Rəsul İfər, Ali Sadiq Azadi, Riza Firuqi, Dariyuş Hazir Rəşidi, Ali Sadiq Azadi. Biz 5 nəfərdik, səhər çağı biz duyduq, gəldik traktor saziyə. Ay təhidin yana. Ay təhidi bizi dedik, gedək mədarik gətiyək, dedi, lazım deyil, sonra istəyək gətiyəsiz. Bizim hərəmizi yolladılar bir qismətə. Mənlə Dariyuş Hacı Rəşidin yolladılar Bazıqaniyə. Ay Səməd Rəsulun yolladılar montaja, bir cür Ay Firuqun yolladılar təsisata. Biz getdik, 5 nəfər eşikdən bir miqdari oyuncu getdik, 11 nəfər, 12 nəfər bir tane tim təşkil verdik. Bu bizim əvvəlin sadece tim idi. Başqa tim təşkil verdi, bu nəfər atılandıq. Ki, əvvəl müsabiqədə şirkət eləmişdik ki, bu tim Bam Rəbbi Gəri Ay Haşimi bu tim maşınsazdan şikəsiyədir, oldu naib qəhrəman. Mən Salih Çeyli həftədə traktor sazıda istihdam olmuşam və dər Salih Çeyli Nuh ki, Hasta mərkəzi təsis etdiyimi futbol traktor sazı qoyuldu. Ondan mən bir ittifaq Ay Erdəbili, əvvəlin rəisi başqa traktor sazı ilə dost səmimiydim. Və əvvəlin əşxası ki, timi futbol traktor sazıya cəzb olublar, həmin Ay Riza Nəhvi, Ay Rəsuli, Ay Hacı Rəşidi, Ay Rəhman Qərqiş, Ay Həmid Binam və Ay Rəsulifər özü də onda qabaqca burada istihdam edilər ki, pişqədəm oldular təsis etiratura. Və sonradan bəqiyə bazikunlar bir köməkəyi Ay Nəhvi cəmavəri oldular və sal 49-da biz əvvəlin tim etiratur sazı təşkil tapdı. Bu timi yavaş var oynadıq, sal 49-da bir daha bir tim cürət, 5-6 tim özümüzdən var, bir daha qarşıgəri tim. Gördük ki, bu tim eləyənməz rəqabət eləsin yaxşı timlərin içində. Biz gəldik, bu bizi bazı konularımız daşı var idi. Ay Hacı Məhəmmədidən, Ay Sədiq Azadıdan, Ay Əbazəridən, Ay Səlimidən, Ay Təqiqdarıdan. Biz bunlar neyin ədək? Gətdik başqaha. Oldu da cücü başqa, oldu bir dənə Abru Məndana tim. Ki biz Abru Məndana timi idamə verdik. Biz bir dənə kap qoymuş, cam qoymuş, cam Azərabadıqan. Cami Azərabadıqan sesalı idi. Biz əvvəli sal 49-da maşın sazdan şikayət yedik. Məqamı naib qəhrəmanlığı gətdik. Vəli ondan sonra 3 il müdavim Arisət Baxşı gəldi Sərmi Rəbbi traktor sazı oldu. 3 il müdavim 50, 51, 52, 53 qəhrəman olduq və cami sesalını biz neyin edirik? Kəsb elədik və indi başqa, vitrinli başqa da mövcuddur. O zaman bizim bir kırmızı
cərmi pullarımız vardı. Ayə dəvili bir dənə armi traktor sazını verdilər. Biz vurduq pulağın sinələrinə. Ayə dəvili dəstur verdi ki, ayına hər yerə geçsəz, cərmi pullarla xiyavanlarda dolanarsınız. Çünki onda radio, televizyonda bizi yoxudur ki. Biz məsələn gedirdik Mahabada müsabiqəyə, xiyavanlarda hamımız cərmi pullarla dolanırdıq. Az nəzəri təbliğatı. Ondan sonra bala-bala başladı radio, televizyonda birlən oldu. Həmişə biz cərmikunlarla dəstur verdilər ki, gələk cərmikunlarla siz dolanaz. Xiyavanlarda biz onlarla gedərdik, gələrdik. Ona görə cəmaat da bala-bala tanımırdılar. Bir sey biz getdik Mahabadda müsabiqəyə, hamı yığışdı əfsərlə izadda bizim dövrəmizə ki, həftədə bu da timlər gəlirlər, uduzurlar. Onda biz iki dənə oyun oynadıq, iftitahı, çəməni, Mahabadıdır. O bir dənə peyspolis ilə oynadıq, əvvəl dəvə üç dənə vurduq. Yeşşənbə günü kolonisi ilə oynadıq, olaya da vurduq. Ondan ola traktor tanındı, həyyədə bilindi ki, traktor sazı bir daha məşhur timdir. Əlbəttə, timin traktor sazı 3 il qəhrəmanı Təbriz olandan sonra əvvəlin cami Tərk Cəmşid salı 50-duda başlamışdı. Və timin maşın sazını Bazzəd və bənd apardılar cami Tərk Cəmşidə. Bəli, traktor sazı zir quruqda oynadı. Gəldi Bərq Şirazla finala. İki də oyun oynadılar Bərq Şirazla. Şirazda da müsavə elədilər. Təbrizdə də müsavə elədilər. Salı 54-dür. Bəd getdilər bazı sevimi Tehranda Şirudu da əmcədiyi sabiqdə oynadılar. Ki o şeydə oyunda traktor sazı bir gol təvəssülü ay Həsən Xanfan vurdu və traktor sazı gəldi cami Tərk Cəmşidə. Əlbəttə, bədən bir tim də azaldı. Cami Tərk Cəmşiddən Bərq Şiraz da finalist idi, o da gətdilər Bərq Şiraz. Bir il traktor sazı cami Tərk Cəmşiddə oynadı, bəli, süqut elədi dəstəyi dovuma. Bəd sonradan şey daha getdi, ay fiçri gəldi. Midanəm bir sürət hirfəyi cami Tərk Cəmşidə suud elədi. Ay, böyük səbbaq burada mürəbbirlik eləyib. Ay, İsmail Haşimi mürəbbirlik eləyib. Yap, əvvəl olardılar. Ay, səbbaqla İsmail Haşimi idi. Olay mürəbbirlik eləyib. Ondan sonra yadımlar gəliblər. Təminlə biz burada saat bir diyamda əvvəllər gedərdik başımala. Bir də biz çıxardıq, bir iki saat tez çıxardıq Karimətdəkdən. Minibus bizə payadı bağışmalı, bağışmalı da təmin elədi. Ondan sonra ki, bu yan çəməni züyləndi, bu yan çəmənində təmin elədi. Sonra bala-bala bizə mürəxəslik verdilər. Məsələn, nahay saat 12-də biz çıxıb gedərdik. Bala-bala tim ki, təşkil tapıydı, mövqeyyətdə də züyləniydi. Sonra salı 49-52-də, 53-də biz qəhrəman olduq, tim getirəcəmi təxtizəmişdə. Cami Tərk Cəmşiddən də mənə ay Pürsəmədi, ay Ərdəbili böyüklər ki, adı, sabahdan karxanaya getməyəcəksiniz, gələcəksiniz futbola. Fəqət olursunuz hirfəyə, takım bir getdilicə, karxana getməyəcəksiniz. Mən də demək ki, mən rəis qismətimlə danışım, gəlin mən sizə neyin, cavab verim. Getdim mən rəis qismətimlə danışdım, deyim, acərəyən budur, mən istəyirlər futbola. Deyə, indi sən futbola geçsən, dubaradan istəyəsən, qeyd etsən futbola, karxanaya öz iş oğlu var. İmkan var, biz sənə yerimə bir daha cahil qozun təyin eləyək. Deyə, sən o əvvəlki işi əldən verirsən. Mən də gördüm, salı 53-i, həm izdivac eləmişəm, həm biləxirə sinimizdə 30-dir. Mən həddəsə oynayacağım, bir il, iki il həddəsə futbol oynayacağım. Mən təsim tutdum ki, gələm, niyə gedəm, işimi idamə verəm. Mən o zamanla getdim işimə, işlədim. Qərar oldu ki, bizim futbolistlərimiz hamısı istihdamı karxana olsunlar. Bunlar tamamı həftəni işlərdilər. Nahar çağırdı, həftədə 3 gün gedərdilər təmrinə. Özü də ki, o zaman ki, huğalardılar da, haqqı futbol yoxdu bilələrinə. Bəli, sonradan bir də eşikdən gəldilər, istihdam dəyirdilər. Onlara bir sürət haqqı futbol verərdilər. Bələr yazı boyda elə bir pul saydılar ki, onda bir pul verməzdilər ki. Məsələn, bizə 25 tümən top pulu verərdilər. Bir pul dərdik ki, 500 tümən mən diplomudum, aylıq alaydım. 25 tümən deyil, o 500 tümən müqabilində çoxudur da. Eşqəliyə məsələn, mən çay pulu verərdim. Ayda məsələn, 1000 tümən zəbiz ona
500 tümən, 1000 tümən pul veriyordu. Çay pullarınca gedirdik, bağışmalıda top oynardık, bizə çay bir ədəb dəndə zatda. Onun çay pulu üstadı özüyorlar. Bir seri əfrad var ki, işləri hər nəminədir. Nisbət bir iş iki ənzam veriblər, nisbət bir xədəmat iki irayə veriblər. Vaqəm bir dana çehrəyə mandıqara demək olar təbdil olublar. Ay eşqəli tövbəyi ki, Allah ruhun şad eləsin. Bu məsul-i çəməni stadiumu bağışmalıdır və məsul-i rəxkənidir. Qədim bu cür yox idi ki, məsələn, ambulans hətmən gəyi ola, oyunlar başlaya. Elə gələr də, bir dənə deyim, stadiumun döhtürü olardı, oturardı orada davər zəxirənin yanında, oyun başlardılar. Məsələn, bir növə yıxılıb eləyəndə, İndi məsələn var da, o buran kartı aparanlar 4 nəfər vardı. O zaman ay eşqəli hər kəs qalsaydı meydanda eşqəli rəxkədən bir dana besla buran kadrı vardı, gətirərdi və köməkləşərlə bu adamı aparardılar. O qonaq timlərdən zaddan ki yıxılardılar, qalardılar meydan vəsaitində o 20-25 min nəfər ki stadionda olardı, bahəm qışqırardılar, eşqəli tabut gət, eşqəli tabut gət. Aşqəli də o buran kadrı gətirərdi, köməkləşərdi o məslumi, müntəqil elərdi meydanın eşiyinə. Sonra da elə tiraqçısı ağzının o çəməni ki, o cür yaxşı keyfiyyəti var idi. Biz ay eşqəliyin vücudundan da neçə seri o çəmənin keyfiyyətinin yaxşı olmağını zana istifadə elədik. Nəhayətdə ay eşqəlini bu ay çərəndə abi bir gününü xoşlamışdı. Gətirmişdi tiraqdurun oyununa. Zamanı ki, ay Məcid Cəlali bizim sərmürəbbimizdir. Mən ay Çərəndabdan xahiş elədim oyun qutulandan sonra Ayş gəlini dəvət edirik, gətir rəxkəniyə. Onda Əli Kərimi Cilzad bizim timlə oynadı. Mən orada qəşək yadım əcəl, uşaqlara bir sələvat çötdürdüm. Deyəmə o adamlar ki, eşqəli tabut gəti, eşqəli kimidir, ay eşqəli tövbəyi vaqiyyətdə. Bu ağadır ki, vaqən Təbrizin futbalına, Təbrizin vərşinə çoxlu zəhmətlər çəkdi, karməndi, idari kollu vərziş və cəvanan idi. Fəhbad, dərmuridir müsafirətlər mən lazımdır, ərz eləyəm ki, mütəvəccüh olun ki, indi tim futbol tiratör sazı, əlhəmdülillah, va təvəccüh bir imkanat müsafirətləri, va pərvasayı ixtisası, və bu havapeyma hər yerə əncam tapır. Qabaqcan bizim timlərimiz hamısı otobusla gedərdilər. Hətta timin sal 69-dan bu yüzə bir dənə otobusumuz vardı, müxtəssib başqa. Onun rənəndəsi, Allah səlamət eləsin, ay nəvval, bu otobusun səndəllərin hər dəfə müsafirətdə də açardı. Tim uşaqları orada istirahat elərdilər, yatardılar. Qeydərdi, gələrdi, dubara bu səndəlləri bağlardı. Yəni da müsafirət, bağa, hava, peyma əslən sabiqəsi yoxdur. Onda gedərdik, məsələn, ay səbbaq xəşlədi ilə böyük xəşlədi, gələrdi timləndə alaydı. Məsələn, İsfahana biz getmişdik, onda xəş mənlənidir. Ay, mən gətim, surəti gətirdim, ay, ədəbili veyəydi. Da biz zət demədi. Onda biz getdik İsfahana, İsfahanda top oynuydu. Onda çiz adı qancaq ki, bağımızı vardılar, olardı. Orada oynadıq, hər şey nə mənə vardı, mən və ya. Buradan otobus tutardıq, gedərdik kirayə, otobusla da qeydərdik.